Türkiyənin Cənubi Qafqaza qapısı olan Sap keçid məntəqəsində ağır tonnajlı yük maşınlarının sürücüləri etiraz aksiyası edir. Keçid məntəqəsində avtomobillərin uzun tıxacı yaranıb. Ötən gün axşam saatlarından avtomobil sürücülərinin dozvola adlanan keçid sənədini ala bilməməsi bu vəziyyəti yaradıb. Keçid sənədinin verilməməsi səbəbindən sistemdə yeniləmə işləri aparılacağı üçün sabah da məntəqənin bağlı olacağı bildirilib. Bu isə sürücülərin etirazına səbəb olub. Akşam 5-dən bu yana sıradayım. Dozvola yoxdur. Dozvola alamadık. Geçiş dozvolası. Sistem yok da. Bunu Ulaştırma Bakanlığı'nın ilgilenmesini istiyoruz. İki tane araba, üç tane araba, beş tane araba. Dolayısıyla arkası ardı artası kesilmiyor, sıra oluyor böylelikle. Şimdi ondan sonra sabah gelince de sarpla gümrüğün değişmesi nedeniyle gümrük taşınma sorunu var. Sürücülər sadəcə Sarp keçid məntəqəsində deyil, Türkiyənin bütün sərhəd keçid məntəqələrində oxşar vəziyyətin olduğunu bildiriblər. Çox bərbad bir durum var yani. Abi sistem yok diyorlar ama ne bileyim. Bir diyorlar makine taşınıyor, bir diyorlar sistem gidiyor. Hatta otelde var, daha büyük kuyruk var diyorlar. Burada yine biraz daha iyi ama. Polis de uğraşıyor yok, jandarma da uğraşıyor yok. Üç gündür sıradayız. O sistemin bozuk olmadığı gün yok. Türkiye Gümrük ve Ticaret Nazirliği problemle bağlı açıklamasını da bildirip ki, sabah saat 8.00'dan 20.00'a kadar sistem yenilemesi işler aparılacak. Bu vaxt ərzində avtomobil və piyada gediş-gəlişi mümkün olmayacaq. Müsahilə Xəmməd qızı, Real.